Hindistan'ın Assam ştatında yürek ağrıdan görüntü lenti alınıb. Belə ki, Qızıl Lancur növünə aid meymun balası elektrik cərəyanından ölən anasını oyatmağa çalışıb. Biqazın verdiyi xəbərə görə həmin videonu Dail Mail dərc edib. Qızıl langurların qara üzləri və 48 santimetrə çata bilən uzun quyruqları olur. Vəhşi təbiətdə cəmi 6000-ə yaxın qızıl langurun qaldığı ehtimal olunur.